Xoş gördük. Bax bu gördüyünüz panoraması Duz Gölünə olan, nəinki Duz Gölü, bütün Abşeron belə sizdən aşağıda qalır. Bax bura əslində həyət evidir. Bina evi deyil ha. Çox hündür ərazidə yerləşir. Çox hündür ərazidə. Qiymət də ki, çox əla münasib qiymətə təklif olunur. Bazar qiymətindən demək olar ki, aşağı. Yerləşmə yerinə görə də yerləşmə yeri Masazır qəsəbəsində 569 sayılı avtobus dayanacağına yaxın, 142 yerə yaxındır. 6 sayılı məktəbdən də hardasa bir 3-5 dəqiqəlik məsafədə. 2 dənə yataq otaqlarını gördünüz. Sanuzel burada qonaq otağı, mətbəx, studiya tiplidir. Bu bayaq göstərdiyimiz terasdır. Burada da mətbəxi istəsəz bağlaya bilərsiniz. Bax, buradan bağlasanız atrium olacaq, ayrılacaq. Qiymət 65 min manat, tam mülkiyyət, həm evin, həm də torpağın çıxarışı var. Əlavə suallar üçün buyurub zəng edə bilərsiniz. Kanala abunə olun, bildirikləri açın. Bizi TikTok'da, Instagram'da, WhatsApp'da da izləyə bilərsiniz. Belə, evimiz bu qədər. Bir də onu qeyd edim ki, ən əsası kanala abunə olmaq. Təşəkkürlər.